Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bu ümmətimdən bir tayfa haqq üzərində davam edəcək, haqq üçün savaşacaqlar, qiyamətə qədər bu davam edəcək və Məryəm oğlu İsa onların arasına nazil olacaq və onların əmri, müsəlmanların əmri deyəcək ki, gəl bizə namaz qıldır, o deyəcək ki, xeyr, siz bir-birinizin üzərinizdə əmirsiniz, yəni bu da bu ümmətə olan, Allahın bu ümmətə olan təkrimidir, hörmətidir. Bu hədisi də həmçinin İmam Müslim sahihində rivayət etmişdir. Başqa bir hədisdə də Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Peyğəmbərlər hamısı qardaşdır, bütün nəbilər, Peyğəmbərlər qardaşdır, elə bir ki, ata bir qardaşdır, anaları ayrı olan qardaşlardır. Çünki onların dini birdir. Və insan Peyğəmbərlər arasında Məryəm oğlu İsa'ya ən yaxın olanı mənəm, çünki mənimlə onun arasında hər hansı bir Peyğəmbər yoxdur. Və o nazil olacaq və onu gördüyünüz zaman onu tanıyacaqsınız. Onu tanıyacaqsınız. Bu hədisi də İmam Əhməd Müsnədində rivayət edib. Və burada peyğəmbərlərin, yəni qardaş ataları bir, anaları ayrı, Peyğəmbər sallallahu aleyhi və səlləm burada məqsəd nəyi bəyan edir? Bütün peyğəmbərlərin dəvəti tövhidədir. Bütün peyğəmbərlər Lə iləhə illallah şəhadətinə, tək Allaha ibadət edib, Allahdan başqa ibadət olunan tağutlara, inkara dəvət ediblər. Sadəcə olaraq onların, yəni burada deyir ki, onların ataları birdir, yəni onların şərh gətirdikləri din, dəvət etdikləri din hamısı nədir? Tövhiddir. Lakin fərqli olan nədir? Fərqli olan şəri əhkamlardır. Allah tələb buyurur ki, onların hər birinə nədir? Sizdən hər birinizə ayrıca şəriət və yol verdik. Şəriət və yol verdikdən məqsəd nədir? Yəni, şəri əhkamlardır. Məsələn, namaz qılmaq müsəlmanlarda olan namazla yahudilərdə və ya xristiyanlarda olan namazın forması eyni deyil. Yəni, say baxımından, qılınmış forması baxımından fərqlidir. Eləcə də oruc, onlarda olan orucla müsəlmanlarda olan oruc eyni deyil. Yəni, bu müxtəliflik ola bilər. Amma şəriətin əsli bütün peyğəmbərlər tək Allahın ibadətinə çağırıb.